Powerlifting üzrə dəfələrlə Ermənistan çempionu, Ermənistan yığmasının üzvü Tatul Harutyunyan Qarabağdakı döyüşlərdə Füzuli istiqamətində məhv edilib. Ermənistanın Müdafiə Nazirliyi oktyabrın 12-sində gün ərzində Kəlbəcər şəhərində ağır döyüşlərin getdiyini elan edib. Yeni Sabah Az Musavat.com-a istinadən xəbər verir ki, Nazirlik rəsmisi Arçurun Avanisyan günün yekunlarına dair briefingdə bu barədə məlumat verib. Ovanisyanın sözlərindən aydın olur ki, oktyabrın 12-sində Azərbaycan ordusunun bölmələri Kəlbəcər şəhərində erməni işğalçıları ilə döyüşür. Humanitar atəşkəsdən istifadə edib Azərbaycanın işğaldan azad olunan mövqələrinə hücuma cəhd edən düşmən ciddi itkilər verib. Oxu24.com xəbər verir ki, Ermənistan Müdafiə Nazirliyi gün bitmədən daha 45 əsgərinin öldüyünü açıqladı. Bununla da təkcə bugün ölən əsgərlərinin sayı 96-ya çatdı. Nazirlik rəsmisi bildirib ki, hazırda cənub istiqamətində şiddətli döyüşlər getdiyi üçün bu rəqəm daha da arta bilər. Oktyabrın 12-sindən 13-ə keçən gecə cəbhənin Ağdərağdan və Füzuli-Hadrut istiqamətlərində ümumi vəziyyət gərgin olaraq qalıb. Azərbaycan ordusu tərəfindən həyata keçirilən fəaliyyətlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi məhv edilib. Yeni Avaz.com xəbər verir ki, bu barədə Müdafiə Nazirliyinin yaydığı məlumat da bildirilir. Qeyd olunub ki, Ermənistanın 3 ədəd UM-21 qrad Yars, 1 ədəd Tormik-22, 1 ədəd Su-23-4 şirkə özü yeriyən Zenit qurğusu, 2 ədəd UM-2, 3 ədəd 2-36 Gyasin topu, 1 ədəd X-19 Zenit topu, 1 ədəd 20 Haubitsa topu, 3 ədəd BOA bir neçə avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Humanitar atəşkəs rejimini kobudcasına pozan Ermənistan silahlı qüvvələri Ağcabədi rayonunun ərazisini atəşə tutur. Bu barədə Yeni Avaz.com-a Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Ermənistan tərəfi tez-tez itkiləri barədə məlumat yayır. Yeni Avaz.com Qafqazinfo-ya istinadla xəbər verir ki, son siyahdan sentyabrın 27-sindən Azərbaycanın Qarabağ bölgəsində başlayan döyüşlərdə tanınmış erməni terrorçu Malış ləqəbli Mgir Artunyanın da zərərsizləşdirildiyi məlum olub. Ermənilərin sosial şəbəkələrdə yazdıqlarından bu da bəlli olub ki, terrorçu oktyabrın 9-unda məhv edilib. Məlumata görə, 1973-cü il təvəllüdlü Artunyan hələ 1991-1994-cü illərdə, eləcə də 2016-cı il aprel hadisələri zamanı işğalçı Ermənistan ordusunun tərkibində vuruşub. Humanitar atəşkəs rejimini kobudcasına pozan Ermənistan silahlı qüvvələri Göranboy, Tərtər və Ağdam rayonlarının ərazilərini atəşə tutur. Bu barədə Yeni Avaz.com Müdafiə Nazirliyinə məlumat verilib. Azərbaycan ordusunun bölmələri heç bir atəş açmır və hücum həyata keçirmir. Yeni Avaz.com xəbər verir ki, bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı deyib. O qeyd edib ki, Azərbaycan ordusu humanitar atəşkəs rejiminə əməl edir. Azərbaycanın Fövqəladə Hallar Naziri General-Polkovnik Kəmaləddin Heydərov Gəncəyə səfər edib. Yeni Avaz.com AP-ya istinadla xəbər verir ki, Heydərov ermənilərin raket zərbələri endirdiyi ərazilərə baxış keçirib. Erməni təxribatı nəticəsində dağılmış mülki obyektlərin və yaşayış binalarının vəziyyəti ilə tanış olub.
Humanitar ateşkəs rejiminə əməl etməyən Ermənistan silahlı qüvvələrinin bölmələri yenidən qruplaşma və yer dəyişimi apararaq cəbhənin bəzi istiqamətlərində kiçik qruplarla Azərbaycan ordusunun mövqelərinə baskın etməyə cəhd göstərib. Müdafiə Nazirliyindən Yeni Avazkama verilən məlumata görə, oktyabrın 12-sindən 13-ə keçən gecə cəbhənin Ağdərağdan və Füzuli Hadrut istiqamətlərində ümumi vəziyyət gərgin olaraq qalıb. Azərbaycan ordusu tərəfindən həyata keçirilən fəaliyyətlər nəticəsində cəbhənin müxtəlif istiqamətlərində düşmənin xeyli sayda canlı qüvvəsi 3 ədəd Bum 21 qrad yars, 1 ədəd Tornik İlmzırk, 1 ədəd Su 23-4 şirkə özü yeriyən Zenit qurğusu, 2 ədəd Pim-2, 3 ədəd 2-36 Giasin topu, 1 ədəd X-19 Zenit topu, 1 ədəd 20 haubitsa topu, 3 ədəd PUA, bir neçə avtomobil texnikası məhv edilib və sıradan çıxarılıb. Əldə olunan məlumata əsasən döyüş əməliyyatları zamanı Ermənistan silahlı qüvvələrinin 5-ci dağıtıcı alayının müdafiə sahəsində mövqe tutan şəxsi heyəti məhv edilib. Daxili işlər orqanlarında dəyişiklik olub. Yeniyavaz.com oxu Aza istinadla xəbər verir ki, bununla bağlı müvafiq əmri Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazov imzalayıb. Əmrə əsasən polis mayoru Mehrab Məmmədov Zaqatala rayon polis şöbəsinin istintaq bölməsinin rəisi təyin edilib. O, bundan əvvəl Yasamal rayon polis idarəsində baş müstəntiq vəzifəsində çalışıb. Azərbaycan ordusunun xilaskarlıq missiyası davam edir. Hər gün biz yeni mövqeləri azad edirik. O mövqelər şərt deyil ki, kənd olsun, şəhər olsun. Təpə olsun, dağ olsun, o da önəmlidir. Şəhərlərə onsuz da qayıdacaq. Bizim üçün əsas məsələ strateji yüksəklikləri almaqdır. Yeni Avaz.com xəbər verir ki, bunu Türkiyənin Haber Global televiziya kanalının müsahibəsində Azərbaycan Prezidenti İlham Əliyev söyləyib. Hadrutun bütün ətrafı bizim nəzarətimizdədir. Şəhərdə də biz varıq. Amma şəhərə girək, ya girməyə bu başqa məsələdir. Bizim qarşımızda elə bir siyasi vəzifə yoxdur ki, bugün oranı sabah digər yeri elan edək. Bəzi hallarda biz kəndləri, şəhərləri azad edirik, ancaq 1-2 gün sonra açıqlama veririk. Bunun da taktikası var, prezident vurğulayıb. Ermənistan Respublikasının işğalçı mahiyyətinin beynəlxalq müstəvidə bir daha güclə edilməsi, eləcə də ordumuza və dinç əhaliyə qarşı cinayətlər törətmiş təxribatçı erməni birləşmələrinin hərbi qulluqçularının beynəlxalq hüquq normaları çərçivəsində məsuliyyətə cəlb edilmələri üçün Azərbaycan Respublikasının Baş Prokurorluğu tərəfindən zəruri tədbirlərin görülməsi davam etdirilir.